Bugün Ağsu rayonunda yazıcı, jurnalist, Qızıl Qələm mükafatçısı, hüquq elmləri üzrə fəlsəfə doktoru Raqif Nazimoğlu'nun 68 yaşı qeyd olunub. Tədbirdə Raqif Nazimoğlu'nun indiyədək çap etdiyi kitablar nümayiş olunub. Tədbirdə eyni zamanda onun dostları, jurnalist həmkarları, yazıcı, qələm dostları və həm İsmailli rayonundan, həm Ağsu rayonundan və Bakı şəhərindən olan tərəfdaşları iştirak edib. Tədbir musiqiçilərin müşahidə ilə keçirilib və çox möhtəşəm bir tədbir olub. Tədbirdə şairlərin, yazıçıların bir sıra şiirləri səsləndirilib və tədbir musiqi ilə, konsert proqramı ilə davam etdirilib. Həmən çəkilişi, hörmətli izləyicilər, sizlərə təqdim edirik. Qeyd edək ki, Raqif Nazimoğlu ölkədə kifayət qədər tanınan bir jurnalist və yazıcıdır və onun kitabları ölkənin hər bir yerində sevilə-sevilə oxunur və hamı tərəfindən rəğbətlə qarşılayır. İndi isə həmin tədbirdən hazırlanan reportajı sizlərin diqqətinə təqdim edirik. Salam, hər vaxtınız xeyir olsun. Dəyərli televiziya izləyiciləri, hörmətli tamaşaçılar. Bu günləri bizim üçün çox əlamətdar bir gündür. May ayının biridir. Gözəl Ağsu şəhərində çox möhtəbər bir məclisin iştirakçılarıyıq. Bu günləri Azərbaycan söz sənətinin gözəl yaradıcılarından biri, dəyərli dostumuz, dəyərli ziyalımız Raqif Nazimoğlu'nun yaradıcılıq gecəsinə toplaşmışıq. Respublikanın sayılan seçilən qələm əhli, şairlərimiz, publisistlərimiz, yazıçılarımız buradadır. İnşallah onları dinləyəcəksiniz. Müxtəlif təşkilatlardan təmsil olunan çox hörmətli ziyalılarımız, ağsaqqallarımız iştirak edir. Mənə elə gəlir ki, çox gözəl bir günün həm iştirakçıları kimi, həm aparıcısı kimi sizə dəyərli anlar yaşadacağıq. Bir şeyi də xatırladım ki, bu günləri Raqib müəllimin həm də dünyaya göz açdığı gündür. Ömrün 68-ci ilini yola salır, qarşıdan 69 gəlir, 70 gəlir, gözəl günlər gəlir. Allah qismət eləyər, sizdir, bizdir, Raqib müəllimin daha gözəl günlərinin iştirakçıları olaraq. Hər birinizə təşəkkür edirik. Mən Raqif Nazimoğlu, Azərbaycan Yazıçılar Birliyi, Azərbaycan Jurnalistlər Birliyi, hüquq elmləri üzrə fəlsəfə doktoruyum. Bu günləri mənim 68 yaşımdır. İlk öncə özümü təbrik edirəm. Sonra da bura gələn, məni sahib gələn bütün qonaqları, sözsüz ki, bu məclisdə demək olar ki, məclisin 90% yaradıcı şəxslərdir. Yəni, şairlərdir, yazıçılardır və jurnalistlərdir. Onlara təşəkkürümü bildirirəm. Mən bugünkü günümə, bu şad günümə gəldiyim üçün təşəkkürümü bildirirəm, can sağlığı və hamısı da yaradıcılıq edir. Salam, hər vaxtınız xeyirli olsun. Dəyərli mərasim iştirakçıları. Bu günləri vaxtımıza qıydığınıza görə, imkanımıza qıydığınıza görə Raqif Nazimoğlu'nun, gözəl ziyalımızın, gözəl şairimizin mübarək günündə bizimlə bərabər olduğumuza görə sizin hər birinizə təşəkkür ediyorum. Gələn qədəmləriniz var olsun. Allah sizdən razı olsun. Raqif müəllim, mənə və burada əyləşənlərə çox doğma insansınız. Öz yaradıcılığınızla, ictimai siyasi fəaliyyətinizlə, xalq arasındakı hörmətinizlə hər zaman çoxlarına nümunə olmuşsunuz. Və bu nümunədən dəyərlənən sizdən sonra gələn böyük bir nəsil olmuşdur. Bu günləri sizin həm yaradıcılığınıza işıq tutacaq, nümunələr səslənəcək.
sizin şair dostlarınız, kalem ehli, ziyalarımız bu mecliste öyle sözleriyle meclisimizi şereflendirecektir. Ve güzel musikçilerimiz yerleşir burada. Elçin İsmail'e başta olmakla İfaçı heyeti salamlayalım. Çok fazla hemşehri şimdi kapılarını yüzümüze geniş. Azap edelim, nikah edelim, kült edelim. Yaratıcı heyeti, çekiliş heyeti meclisimizin yandaşını yaptık. Uğurlar dileyelim. Hoş geldiniz. Bakımlarım baş olur, Hazreti Gabriel'in bu meclisin sahibi olarak, əzimiz olarak, çalışanımız olarak size almışlıyız ve karşı olarak ürək sözlerinizi bu meclisinin anlatacaklar. Teşekkür ederim, çok sağ olun. Ben yaxından uzaqdan mənə sahib bura gələnlər, hamısını səmimi qəbul edib, hamısını da çox sağ ol deyirəm. Gələn qədəmləriniz uğurlu olsun. Həmişə arzu edirəm ki, belə şənlik məclislərində olun. Və başqa heç bir sözüm yoxdur. Yəni, insan öz-özünə aklına heç nə deyə bilmir. Yəqin ki, mənim aklımda keçəndir. Hər bir özüm-özümü təbrik edirəm və sizin də təbrikinizi qəbul edirəm. Benim ay ayının biri iller önce Sovetler döneminde zahmetkeşlerin hemreylik günü olardı. Ve onun meşhur bir şuarı var. Bütün ülkelerin tanrılarları birleşir. Ve ben bugünler diyelim ki, ey Azerbaycan'ın kalem ehli, ziyalıları, danışan dilleri, vuran yürekleri birleşir. Bu birlik bize çok lazımdır. Bu birlikle biz ne eləmədik? Bu birlikle biz bir ürək olabildik. Bu birlikle biz bir yumruq olabildik. Bu birlikle biz Qarabağ diye, Azerbaycan diye yürüyebildik. Bu birlikle biz Ermeni faşizminin başını əzdik. Müqəddəs torpaqlarımızı mənfur düşməndən azad eləyə-bildik. Hələ bu yumruq bizə çox lazım olacaq. O yolda 40 ilə yaxın müddətdə 40 mindən artıq Azərbaycan vətəndaşı, oğlumuz, qızımız, babamız, atamız, anamız, dedemiz, babamız şəhid oldu. Müqəddəs ruhları qarşısında baş əyiləm. Qollarını itirəm, ayaqlarını itirəm, gözlərini itirəm və özünü fəda edən qazi qardaşlarım, döyüşçü qardaşlarım, sizə baş əyiləm. Və Allah'tan arz edirəm ki, o səfil günlər birlə yaşanmasın. Əgər yaşanacaqsa, biz yine yerimizdə varıq. İndi tək Azərbaycan yox, bütün bir Türk dünyası olarak, bir Kur'an olarak, bütün düşmanlara karşı dayanmalar başaracağız. Ve meclisimizin bu məqamında müqəddəs şəhidlərimizin ruhunu yad edeceğiz. Biz onlara bütün ömrümüzü